Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirəsi vaxtıdır. Verilişimiz canlıdır və qarşıdakı təxminən 1 saat ərzində biz 26 iyun Silahlı Qüvvələr günü Azərbaycan ordusunun rəhbər və şəxsi heyətinin bir qrupu ilə görüşdə Ali Başkomandan İlham Əliyevin çıxışının əsas məsələləridir. Müzakirəyə dəvət etdiyimiz qonaqlara gəldikdə isə onlar politoloq Sahil İskəndarov, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin üzvü, yəni sədr müavini Gülşən Paşayeva, eyni zamanda Əfqanistan və Qarabağ müharibələrinin veteranı, ehtiyatda olan zabit Tərlan Eyvazovdur. Xoş gəlmisiniz, təşəkkür edirəm gəldiyinizə görə və bugün hələ də uzanır, mənə elə gəlir, 26 iyundan 2 gün keçib, amma mənə elə gəlir ki, bayram əhval ruhiyyəsi hələ də qalmaqdadır. Və bugün münasibəti ilə təbrik edirəm ilk növbədə sizi. Və istəyərdim söhbətimizin əvvəlində elə dövlət başçısı çıxışında o tarixili məqamına xüsusi yer verdi. İstəyərdim elə bu məqamdan başlayaq. Tərlan müəllim, icazənizə elə sizdən. Ona görə ki, biz verilişdən əvvəl də söhbət elədik. Yəni siz bu məsələdə həm də praktik iştirakçı olmuşsunuz. Ona görə müqayisəli təhlil sizin dilinizdən eşitmək daha, mənə elə gəlir ki, bir qədər maraqlı olar. Milli faciə kimi qiymətləndirildi birinci Qarabağ müharibəsi. İkinci Qarabağ müharibəsində isə biz artıq tam qələbədən danışırıq. Milli faciədən tam qələbəyə keçən yolun əsas ştirflərini siz necə görürsünüz? Biz haradan hara keçmişik və necə keçmişik bu məsələni? Qısa olaraq tezislərini. Çox təşəkkür edirəm həm düzənlədiyiniz bu proqrama görə, həm də mümkünsə mən bayram günü məhz burada sizin studiyada bizim iki döyüş generalımızın, sərkərdəmizin sizin tərəfinizdən dəvət olunması və çox gözəl bir proqramla xalqımızın qarşısında çıxış eləməsi. Bilirsiniz, biz müharibə veteranları, ekspertlər və s. yoldaşlar çıxış eləyirlər. Amma insanlar doğrudan da istərdilər ki, o əsl qəhrəmanları görsünlər və o qəhrəmanların da görünə bilməməsinin də təbii ki, səbəbləri var, məxfilik məsələsi var, digər sir məsələsi var. Amma bu çox gözəl olduğuna görə mən sizə və sizin rəhbərliyə təşəkkür edirəm ki, cəmiyyət arasında olduqca gözəl bir əhval ruhu yaratdı və bunun davamlı olmasını şəxsən biz istərdik. Qaldın sizin sualınız doğrudan da olduqca əhatəli və çox geniş cavab tələb eləyən bir sualdır və bunu biz əgər doğrudan da mərhələlərə bölsək və bütün bunun hamısını danışmaq eləsək, bizə saatlar yetməz və doğrudan da o illərdə SSRİ-yə daxil olan 15 respublikanın hamısı özünün müstəqilliyini bir-bir elan eləyərkən öz bağımsızlığına, müstəqilliyinə, istiqlaliyyətinə qovuşarkən biz olduqca ağır bir yük altındaydıq, hələ 88-ci ildən üzvüyəm. Çünki SSRİ-də daxil olmağımıza baxmayaraq, onun mərkəzi orqanları, təhlükəsizlik orqanları tərəfindən bizim xalqımızın, ümumiyyətlə Respublikamızın təhlükəsizliyin qorunması öhdəli olmasına baxmayaraq biz bunu görmürük. Yəni bizim nəqliyyatımızda, bizim kəndlərimizdə, qəsəbələrimizdə, şəhərlərimizdə daima qonşu Respublikanın terroristləri tərəfindən daima bizə hücumlar edilirdi, insanlarımız qətlə yetirilirdi. Ermənilərlə təmas xəttində, istər Qarabağda, istər Ermənistanla sərhət xəttində daima bizim insanlar atəşə tutulurdu, girov götürülürdü, olmazın müsibətlər çəkirdi və bu da getdikcə artan xətt üzrə gedirdi. Və istəri rəhbərliyi də güya göz görəsə hansısa tədbirlər görürdü, amma faktiki olaraq onların qarşısı alınmırdı. Və SSRİ-nin tamamən indi biz o dövrü xatırlayan insanları, hər halda Sahil müəllim, mən daha yaşlıyıq, amma mən sizdə mən görürəm ki, ən yaşlıyım mənəm. Və daha yaxşı xatırlayırıq ki, o dövrdə bu baş verən proseslərdə artıq SSRİ-nin suqutuna doğru istiqamət götürülərkən ermənilərin azğınlığı, onların terrorçu qurumlarının, hətta rəhbərlərin özünün təşkil elədiyi bu hücumların daha da sürətlənməsinin şahidi olurdu. Biz nəinki Ermənistan ərazisində yaşayan 250 mindən artıq soydaşımızın qovulmasını, eləcə də öz ərazimizdə, ermənilərin yaşadığı yerlərdə yaşayan soydaşlarımızın qovulmasını şahidi oldu. Və bunlar üst-üstə gəldi, 1 milyonu keçdi. Və bütün bunlar hamısı 20 yanvar faciəsindən sonra gəldi Malıbəyli faciəsi ilə deməli, müşahiyyət olundu. Qaradağlı faciəsinə müşahiyyət olundu. O əsrin, 20-ci əsrin ən böyük faciələrindən biri Xocalı faciəsindən, deməli, müşahiyyət olundu. Və bütün bunların hamısını bizim xalq öhdəliyə bildi. Və mən sizə deyim ki, başqalar da bunu görürlər, baxırlar və məhtəl qalırlar ki, doğrudan da sizin xalq nə boyda böyük gözümlü xalqdır, potensiallı bir xalqdır ki, bütün bunlardan sonra
bütün bunlardan sonra özünə dövlət yaratsın, iqtisadiyyatını qursun, iqtisadiyyatının fövqündə onun köməkliyi ilə ordusunu qursun və yenidən o 4 il ərzində onun işğal altına düşən torpaqları doğrudan da bizdən qat-qat hazırlıqlı, arxalı, silahlı, hər bir cəhətdən üstün olan düşməni yensin və 44 gün ərzində yenidən o torpaqlarını azad eləsin. Həm də sözünüzə qüvvət üzrəsən, Tərlan mənim, həmin dövrə biz bir daha ekskurs eləsək, həm də müstəqilin o ilk illəri çox kövrə idi. Yəni, biz müstəqillikdən danışırıq, o prosesə toxunuruq, amma kifayət qədər həm də dövlətçiliyin özünün itirilmə məsələsi də bəzi hallarda aktual oldu. Yəni, müqayisəli təhlil etdiyidə haradan hara gəldiyimizin o geniş spektri daha çox göz qabağına gəlir və Mərhəmət mənim, üzr istəyirəm, Tərlan mənim də icazı versə, Tərlan mənim, həm biləsi bir həm müraciət kimi, bir sual kimi, həm də bir əlavə kimi bilər. Və Tərlan mənim, məsələn, Əfqanistan veteranıdır və bilirik ki, sözsüz ki, Əfqanistanda bizim veteranlar, biz o vaxtı Sovet dövləti tərkibində olmuşuq, yəni oru alovu keçib gəlmiş adamdır və mən bilirəm ki, Tərlan mənim elə o bizim hadisələr başlayanda könüllü kimi hər yerdə bu alovun içinə atılanda. Amma Tərlan mənim, o vaxtı bir başı papaqlı var idi mi ki, sözsüz ki, bizim qeyrətdə oğullarımız çox idi. Yəni, bunları bir toparlamaq, yəni Suvorovun da, Napoleonun da bir sözü vardı, yəni sərkərdədən çox şey asıldı. Mən özüm gözümdən görmüşəm, bax bizim Müdafiə Nazirliyində burada, o var Şahin Musayev, bizdə qərərgah rəisi idi. Biz tələbə idik, bizim tələbəliyimiz biraz geçişib, bir qrup uşaq yığıldıq, gəldik ki, burada Şahin Musayevin qəbuluna düşək ki, biz gedək bu Qarabağ tərəfə, indi əlimizdən nə gəlir, nə bacarıq, hələ üstə oxuyurduq. Mən inanırsınız, gəldim öz gözümdən ki, oraya elə bilib bazar idi. Əki, baş qərərgah, baş qərərgah. Belə baxırdın, gələn kim, gedən kim, bizə də yəni dedilər, sizə heç ehtiyacımız yoxdur, nə var eləyəcək, baxdım, bu nədir, bir nə bir görkəmi var da, amma, yəni bilirsiniz, Tərlan mənim, siz də yəqin o görmüşsünüz, o baş pozuqluq o vaxt. Yox, mən onun içində olmuşam. Hərbici kimi sizi həmişə ağrıdım da, bax, mən düşünürəm ki, bax, görün, bəs o deməkdir ki, qardaş, orduda bir intizam olar və ümumiyyətlə bir vahid komandanlıq olar. İndi Tərlan müəllim ola bilsin bu hadisələri məndən çox, mən bircə dənə görmüşəm, bircə dənə şey görmüşəm. Onlar yaşamışı, o ağırlar. Yaşayıb və nə qədər şeylər görüb. Bax, haradan hara gəlmişik də, bax, bu da var. 90-cı illərlə mənə qeyd etdiyim. Yox, həm siyah, yox, sözsüz ki, bir məsələ var da, orduda olan problemlər, belə tək bir ordun problemi deyil ki, o cəmiyyətin, ümumiyyətlə bütün sahibdə olan problemi, ümumi cəmiyyətin problemi. Yəni, həmin o baş bozukluq, o biabırçılıq, o xaos, o hamısı və Tərlan müəllim, mən bilirəm ki, nə qədər, həqiqətən də qəhrəman, mərd oğullar var idi, can atırdılar ora. Nə bilim, nə oyunlar çıxartdılar. Və heç o vaxtı orduya görə rəhbərlik eləyənlər, heç maraqlıydılarmı ki, bir mütəşəkkil, bir hərbi güc yaransın və o qarşı Şuşanın getməsi, qardaş, bu da bizim üçün da bunlar artıq nə var ki, mən bağışlı nəyət əllam əllim. Yox, problem yox. Məncə yararlı yerinizə soğundur, çünki mən bunu bir dəfə görmüşəm. Siz amma görün, nə qədər elə şeylər yaşamışam. Görün, cəhbə bölgəsində nələr başlayacaq. 2020-ci ilin sentyabr-noyabr aylarında aparılan həmin o əməliyyatlar isə dünyanın aparıcı ölkələri tərəfindən 21-ci əsrin müharibəsi kimi qiymətləndirilirdi. Yəni, bu müqayisə də yəqin ki, dediklərimizin əyanı sübutu kimi göstərilə bilir. Əlavəniz var? Təbii ki, müəllim çox doğru buyurdu. Məsələ ondan gedir ki, ordunun yaradılmasının təbii ki, birinci növbədə maliyyə vəsaiti önəmliməz. Amma digər tərəfdən orada dövlətin özünün strukturunun çox ciddi şəkildə olması vacibdir. Yəni, dövlətin strukturları işləməsə, orada heç vədə o dediyim situasiyadan fərqlənməyəcək. O dövrdə də elə idi, çünki biz bir dövlət olaraq, adı dövlət idi, bayrağımız olsa da biz istəyirdin tərkibində olan bir dövlət idi və bizim müdafiə nazirliyimiz yox idi, xaricilər nazirliyimiz də yox idi. Və eyni zamanda, bəyər mən qeyd elədiyim kimi də, yəni o birisi dövlətlər çox sakit şəkildə öz istiqlaliyyatının uğrunda başlarlar onu dövlətlərin qurmaq. Amma biz elə SSR-in içində ola-ola qonşumuz tərəfindən və Moskvanın dəstəyi ilə təcavüzə məruz qaldıq. Və bunun özünü müharibə apara-apara dövləti qurasan, onun maliyyəsini qurasan və eyni zamanda ordunu qurasan. Bu, olduqca çətin bir məsələ idi və uzun bir müddət tələb olundu və ən əsası xalqın əzmi oldu ki, onu istəsin. Ruhdan düşməsin. Mən bunu demək istəyirdim. Təşəkkür edirəm. Və diplomatik alətlərə keçək, Gülşəxan. Çıxışda dövlət başçısının ritorikasında iki dəfə xüsusi vurgulanan məqam o
ikinci Qarabağ müharibəsinə qədər keçilən dövrdə hər tərəfli hazırlıq məsələsidir. Hansı ki, müxtəlif elementlərini həm Sahil müəllim, həm Tərlan müəllim çıxışında qeyd edədilər. Təbii ki, burada iqtisadi gücdən söhbət gedir və digər resurslardan söhbət gedir. Amma bu qələbəlinin o tərkib hissəsi diplomatik sahədə həm artıq tarixi qovuşmuş münaqişəsinin özü ilə bağlı o hüquqi bazanın yaradılması olmadan həyata keçirilə bilməzdi. Həm də biz maddi texniki təchizatdan danışdıq. Etiraf eləyək ki, heç də hər resursu olan ölkə də axı müasir texnika, yəni 21-ci əsrin müharibəsini apara biləcək texnikaya sahiblənə bilmir. Burada da diplomatik alətlər lazımdır. Hansı diplomatik alətlərdir və hansıları biz ictimaiyyətə bir daha xatırlada bilərik? Bəli, tam razıyam. O suala cavab verməmişdən qabaq bir elementi də mən istəyirəm əvvəlki suala əlavə etmək. Çünki çox gözəl qeyd edildi. Ancaq bir məsələ də vacib idi ki, doğrudan da o 90-cı illərin o problemli illər, çətin illər, siz demişkən doğrudan da ölkə həm milli faciə ilə qarşılaşmışdı, həm də orada eyni zamanda humanitar bir fəlakət var idi belə baxanda. Çünki o dövrdə elə beynəlxalq təşkilatların bir sıra təşkilatlar BMT daxil olmaqla artıq Azərbaycana gələrək məhz o məcburi köçkün insanların qayğılarına, qaçqınların qayğılarına qalmağa başladılar. Və biz burada bir elementi də qaldırmalıyıq ki, məhz 93-cü ildə Ulu Öndər Heydər Əliyevin gəlməsi ilə artıq vəziyyət dəyişdi. Yəni o 93-cü ildə 15 iyun tarixi demək olar ki, hər şey dəyişdirdi. Yəni, biz o elementi hökmən görməliyik. Çünki biz nə üçün? Çox zaman insanlar ümumiyyətlə o tarixə baxanda ilk illər ki var idi, orada doğrudan da mən razıyam, SSR-dən bizə miras qalmış Qarabağ münaqişəsi bir problem kimi qalmışdı ölkənin qarşısında. Ölkəni o dövrdə idarə edən məhz insanlar o dövrdə o məsələni həll etmək iqtidarında deyildilər. Onların nə təcrübəsi var idi, nə kadr potensialı var idi, nə ümumi baxışları var idi ki, nə etmək lazımdır. Bu çətin bir problem idi. Və ona görə də belə götürəndə 91-93-cü illər ərzində baş verən bir sıra problemlər ona gətirib çıxardırdı ki, ölkədə rəhbərlik edən insanlar əfsuslar olsun ki, müvafiq nə biliklərə, nə təcrübəyə malik deyildilər. Əgər biz götürsək, 93-cü ilin iyun ayında ölkə vətəndaş müharibəsi qarşısındaydı. Yadınızdadırsa, artıq o dövr ağır bir vəziyyətdə idi. Biz hamımız onu yadımızdadır. Və o dövrdə məhz Heydər Əliyevin doğrudan da hakimiyyətə qayıtması ilə tamamilə vəziyyət dəyişdi. Yəni, o dövrdən başlayaraq ordu quruculuğu başlandı. O dövrdə ona çox çətin olsa da məhz 94-cü ildə atəşkəs haqqında həmin saziş bağlandı. Çünki o dövrdə çox insan heç razı deyildi ki, atəşkəs haqqında biz saziş imzalayaq Ermənistandan. Ona görə də biz əgər baxırıqsa həmin dövrə, daxili siyasət baxımından. Hökmən, biz bu məsələləri də hökmən gündəmdə saxlamalıyıq. Çünki o dövrdə qoyulan bir sıra vacib təməl nöqtələri, o nöqtələr əsasında sonra artıq biz dediyimiz kimi həm beynəlxalq səviyyədə, həm iqtisadi baxımdan, həm hərbi baxımdan müvafiq istiqamətlərdə iş görülməyə başladı. Və doğrudan da siz qeyd etdiyiniz kimi, burada bir konseptual baxış var idi. Konseptual, onu cənab prezident də qeyd elədi. Necə onu məhz, deməli, götürsək 93-cü ildən başlayaraq, iyundan, həmin dövrdə hakimiyyətə gələn Heydər Əliyev və ondan sonra İlham Əliyev, deməli, iqtidarı bu hakimiyyət dövründə o addımları necə attılar? Burada əlbəttə birinci növbədə biz başa düşməliydik ki, Qarabağ münaqişəsi bizə miras qalmaqla bağlı, eyni zamanda biz dünyaya, siz bayaqki sualınıza qayıdıram, beynəlxalq səviyyədə, beynəlxalq müstəvidə biz bir sıra həm qlobal, həm də regional güclərə başa salmalıydıq ki, bu ərazi tarixən Azərbaycan ərazisidir. Çünki ermənilər artıq o dövrdə onların havadarları, çünki gözəl başa düşürsünüz ki, ermənilərin havadarları dünyanın müxtəlif nöqtələrində güclü nüfuza malik olan həm Avropada, həm Amerikada artıq müəyyən bir təsəvvür yaratmışdılar ki, yox, bu ərazilər onların ərazisidir və orada tamamilə yeni onların fikrincə vacib bir onların baxışları var idi ki, biz gərək bu tarixi əraziləri geri götürək. Yəni, o tamamilə yanlış fikirləri Azərbaycan tərəfi o dövrdə artıq biz götürürüksə həm diplomasiyanı, həm hökumət səviyyəsində olan addımları və yadınızdadırsa doğrudan da Ulu Öndər Heydər Əliyev o dövrdə istənilən hansısa görüşə gedəndə həmişə deyirdi ki, yanında xəritəsi olurdu və o bütün o adamlara başa salmağa çalışırdı ki, bu Qarabağ harada yerləşir, nə üçün bu baş verib və s. Yəni, söhbət ondan gedir ki,
biz gerek haricilere başa salmalıydık ki, bu araziler tarixi Azerbaycan ərazisidir. Söhbət hansısa Dağlıq Qarabağdan gitmir. Söhbət tarixi Azerbaycan vilayeti olan Qarabağdan gedir. Bu Qarabağı vaxtıyla ola bilsin ki, süni şəkildə SSR dövründə onu yaradıb bir muxtar vilayet statusu vermişdilər. Ancaq o status doğrudan da heç vaxt tarixan bir statusa malik deyildi. Ona görə də belə baxanda, əlbəttə ki, o iş ki, 93-cü ildən başlayaraq mənə elə gəlir ki, addım və addım qurulmağa başladı. Həm bizim diplomatik missiyalar tərəfindən, bizim diplomatlar tərəfindən, eyni zamanda hökumət tərəfindən. Bu öz artıq müsbət nəticələrini verdi. Nə üçün? Çünki bir tərəfdən 93-cü ildə artıq 4 qətnamə qəbul edilmişdi. BMT-nin təhlükəsizlik şurası tərəfindən. Ancaq o qətnamələrdə biz diqqət versək, biz özümüz gözəl başa düşürük ki, əlbəttə o qətnamələrdə Azərbaycanın mövqelərini daha güclü əks etdirmək olardı. Ancaq bilirsiniz ki, Ermənistan havadarları və Fransa orada müəyyən mənada öz rolunu oynamışdı və ona görə də o qətnamələr düzdür. Bir tərəfdən bizim tərəfimizdir, bizim elə bir mövqeyimizi orada əks olunmuşdu, onu daha güclü. Yəni BMT-nin nizamnaməsinin 7-ci əgər fəsli ilə eləsiydilər, orada artıq onu biz daha tez həll edə bilərdik. Onlarsa onun 6-cı fəsli ilə onu eləmişdilər, yəni münaqişələri sülh yolu ilə həll etmək baxımından. Ona görə də bütün vasitəçilik prosesləri məhz bax belə danışıqlar yolu ilə getdi və sonda biz 26 il ərzində 94-dən bugünə qədər götürsək bu sonuncu 20-ci ilin sentyabrına qədər gedən o prosesləri, o proseslər ona gətirib çıxartdı ki, biz Ermənistanla danışıqlar prosesinə getməkdəydik və uzun müddət, cənab prezident də demişkən, biz istəyirdik ki, məhz sülh yolu ilə, məhz danışıqlar yolu ilə, müharibə yolu ilə yox, bu Ermənistan tərəfini başa salaq ki, bunlar özləri öz xoşları ilə bu ərazilərdən çıxsınlar və nəhayət biz onlarla bir sülhə gələk. Ancaq əfsuslar olsun ki, bu baş vermədi və sonda yeganə yol ancaq o idi ki, biz onlarla bax bu vəziyyətlə, 2-ci Qarabağ müharibəsi ilə nəhayət onlara başa salaq ki, bu ərazilər Azərbaycan ərazisidir. Həm də haqqında bəhs etdiyiniz qətnamələri də özümüz yerinə yetirmişik. BMT nizamnaməsindən kənara çıxmayalım. Tamam, elə ki, sizə söz verməzdən əvvəl redaktorumuz qeyd edir ki, çıxışdan artıq bir hissə hazırdır və cənab prezidentin çıxışından bir iqtibası nəzərə salaq, daha sonra davam etdiririk. Biz güclü dövlət yaratmışıq və mən dəfələrlə son illərdə demişdim və bax, həyat mənim sözümü təsdiqlədi ki, bugünkü Azərbaycan bütün tarix boyunca ən qüdrətli Azərbaycandır və heç vaxt çox əsirlik tarixində indiki qədər Azərbaycan güclü olmamışdır. Bizim hazırlıq işlərinin aparılmasında əsas amil xalq iqtidar birliyi olmuşdur. Çünki bizim siyasətimiz xalq tərəfindən dəstəklənir. Bizim siyasətimizə böyük inam var və müharibə və onun nəticələri bir də Azərbaycan xalqını əmin etdi ki, Azərbaycan xalqı bu inamı əsaslı şəkildə bizə bəxş etmişdir. Çünki nəyi demişiksə, onu da eləmişik. Nə vaxt, necə, nəyi etmək lazımdır, biz bilirik deyəndə məhz bunu nəzərdə tuturduq. Buyurun, sağ olun. Mən bayaq Gülşən xanımın sözünə əlavə etmək istəyirəm. Bundan sonra istəyərdim bu cənab prezidentin çıxışından bu hissədə münasibət bildirim. Gülşən xanım çox doğru buyurdu və mən də icazənizlə əlavə edim ki, diplomatik müstəvidə Dağlıq Qarabağ məsələsində Azərbaycanın mövqelərinin möhkəmləsində iki əsas məqam böyük rol oynadı. Özdə ulu öndərin vaxtında. Birinci, Lissabon sammiti. Yəni, Lissabon sammitində Azərbaycan prezidentinin veto qoymaq hüququna istifadə edərək, konkret olaraq sonra hamını məcbur etməz ki, məhz Azərbaycanın belə mövqeyi dəstəklənsin və onda Ermənistan təşkiləndi. Bir də çox böyük məharətlə Dağlıq Qarabağdakı o separatçı rejimin liderləri, o cinayətkarlar Ermənistanda hakimiyyətə gələndən sonra Heydər Əliyev çox böyük ustalıqla Dağlıq Qarabağın separatçı rejimini danışıqlar stolu arxasından çıxardı. Bax, bu iki əsas məqam və İlham Əliyevin dövründə məhz həmin bax o iki belə deyək də, o sütun üzərində qurulmuş diplomatiyanın daha da inkişaf etdiyi ölkənin iqtisadi siyasi hərbi cəhətdən güclənilməsi və ikinci bir tərəfdən bütün təzyiq cəhətlərinə baxmayaraq
son 18 il ərzində, yəni hakimiyyəti dövründə imkan vermədi ki, çünki bu yalnız Paşinyanın vaxtında bu məsələ qalxmam ki, o Dağlıq Qarabağda separatçı rejim stol arxasına qalsın, danışıqlar stol arxasına qalsın. Neçə illər idi bu Sərkisyan da vaxtında, Köçərənin də vaxtındadır. Və konkret olaraq onları pat vəziyyətən qoymadım və ikinci bir tərəfdən, bütün beynəlxalq regional təşkilatlarda, bütün tədbirlərdə və ikinci eyni zamanda iki tərəfli, çox tərəfli münasibətlərdə uzağa getməyə, Avropa İttifaqı ilə hazırlanan sazişə baxın. Hamısında bir mənalı şəkildə tələb qoydu ki, Azərbaycanın ərazi bütövlüyü məsələsi təsbit olunmalıdır orada. Başqa bir şey yoxdur. Bax, bunun özü konkret olaraq, bax, bu üç məqam həmin diplomatik sahədə Azərbaycanın konkret olaraq qələbəsini, belə deyək də, diplomatik siyasi qələbəsinin sütunlarıdır. Və Gülşah xanım burada çox doğrular, sözsüz ki, burada ulu öndər faktorunu biz heç cür nəzərdən qaçıra bilməliyik və məhz bəli, təsəvvür edin ki, həmin insan həmişə xəritə əlində, xüsusilə də Fransada, baxın. İkinci bir tərəfdən bir məqam var. Gülşah xanım icazı verin, burada bir balaca sizdən fərqli məsələ söylüyüm. Mən bu məsələlərdə, Rüfət mən bu stüdyoda toxumuş bu məsələ. Mən bu məsələlərdə inandırıram sizi Ermənistandan və erməni ideoloqlarından çox onların havadarlarını günahlandıram. Gülşah xanım qeyd edir ki, erməni havadarları, üzrəm, ermənilər inandıra bilmişdilər dünyanı. Gülşah xanım, mən sizi əmin edirəm ki, o böyük dövlətlərin hamısı çox gözəl bilir ki, bu ərazilər kimində, onu bilməsəydilər. Yaxşı, necə oldu ki, 100 il bundan əvvəl Azərbaycan Demokratik Respublikasına o cür təzyiqlər göstərib Amerika Birləşmiş Ştatları, Fransa, Böyük Britaniya, onlar məcbur elədilər ki, biz İrəvanı onlara verək. Çox gözəl bilirlər. Həmin onlar köçürməyiblər Avropadan, Balkanlardan ermənilər köçə-köçə, qaça-qaça gəlib dolublar bura və ikinci bir tərəfdən hələ Rusiya bunun altını çəkəcək. Bax, həmin Rusiya da bunu bilir. Bax, məsələ bundadır. Yaxşı, bunlar bilmirlər. Necə bilmirlər? Bunlar yerləşdirirlər. Və mən sizə inandıram, bu təhlükə tam savuşmuyor. Çünki həmişə böyük dövlətlərin maraqları məsələsi var. Mən erməncili ideologların əl-üzünü yumuram, amma bir məsələ var. Onları köpək kimi qısqırdanlar var. Bax, məsələ bundadır. Qısqırtmasalar. Bax, onlar neyə bilərlər axı burada? Və ikinci bir tərəfdən, bəli, mən yenə cənab prezident burada toxundu, bax, buna qarşı. Gülşah xanım, bu məsələ ilə bağlayı gəlmək, kontrargumentlar. Yox, mən Gülşah xanımın fikrinə etiraz eləmirəm. Deyirəm ki, amma bir məsələ var, biraz fərqli yanaşmadır. Gülşah xanım da yəqin vurur. Mahiyyətcə eynidir. Eynidir, amma sadəcə olaraq, yaxşı, deyir, necə deyim, bu erməni başa düşmədim. Yaxşı, bu ermənilərdən savadsızdırlar bunlar. Yox, indi burada bir məsələ var da, Səlməm, mən bir fikir edeyim sizə. Məsələn, 92-ci ildə hamımız gözəl bilirik ki, ABŞ-ın senatı 907 nömrəli düzəlişi qəbul elədi və indin özündə də o düzəliş qalmaqdadır. Düzdür, düzdür. Yəni, söhbət ondan gedir ki, bir tərəfdən, əlbəttə ki, biz deyirik ki, Ermənistan havadarları, diaspora, lobby, o birisi, bu birisi, bunlar orada daim işləməkdədirlər. 92-ci ildə hələ Azərbaycan dövləti çox zəif idi və o dövrdə onlar həmin oradan da düzəlişi elədilər. Yeganə Azərbaycan idi ki, 15 ölkədən keçmiş SSR-i, biz həmin o doğrudan da 907 nömrəli düzəlişə görə hükümət ABŞ-dan heç bir deməli yardım ala bilmirdi. Buna etiraz eləmirəm. Yəni, biz onu görməliyik, başa düşməliyik. Bu ağır bir məsələ idi. Yəni, biz indi bugün fikirləşirik ki, yaxşı, biz güclü bir dövlətik. Qayıdırıq bayaqki məsələyə. 2020-ci ildəki Azərbaycan, 92-ci ildəki Azərbaycan deyil. Biz artıq özümüz öz gücümüzə görə, bu illər ərzində çox gözəl bir fikir idi orada cənab prezidentin. Onlar bir indi də təəccüblənirlər ki, necə oldu ki, bu dövlət belə bir ağır vəziyyətdə olan bir dövlət 92-ci ildən, 2020-ci ildə artıq özü, öz gücü ilə bu böyük ağırlığı çəkdi, özü məsələləri həll elədi. Siz demişkən, bütün 4 dənə qətnaməni yerinə yetirdi. Nə üçün də orada gözəl bir fikir var idi. Fikir o idi ki, biz gərək dözümlü olaq, biz dözümlü olduq. Biz gələk güc toplayaq, biz güc topladıq, biz düzgün vaxt seçməliyik, biz düzgün vaxt seçdik və biz nəhayət öz qərarımızı, öz fikrimizi yerinə yetirdik. Bu doğrudan da bir strategiyadır, bu doğrudan da bir siyasətdir və ona görə də biz sevinməliyik ki, bugünkü Azərbaycan artıq və Azərbaycan lideri tamamilə başqa bir reallıqdır və biz buna görə fəxr eləməliyik. Tərlan müəllimin replikasını deşir. Bir də cümlə. Sevinməklə bərabər, bax, çox düzgün vurdu. Mən də onu deyirəm, həmiş dəfələrlə burada çıxışlarımda demişəm. Bir də hamımız özümüzdən tələb eləməli ki, zəifləmək olmaz. Bu gücü daha da artıq. Bu arzun məsələ, bu güclü ol. Üzr istəyirəm, Tərlan müəllim. Gürcan xanım, bilirsən, səliyə qalamız elə eyni fikirli deyirlər, amma elə çıxmasın ki, mən fikirlərin qərarını sağladım. Burada bir məsələ var, yadınıza salıram. Əgər bu 44 günlük savaşın ilk günlərini yada salsaq, birinci zırnayan ölkə hansı oldu? Fransa. Onun rəhbərliyi nə dedi?
təcili olarak tuttuğumuz yerlerden geri çekilir. Yani Fransa dövlətinin rəhbəri, eğer Sahil müəllim demişken bunu bilmişse orada niye oturur? Eğer bilə-bilə deyirsə, özünün de həmsədr olduğu bir institutun rəyinin əsasına gedir. Axı o institut özü, həmsədr institutu olarak obyektiv mövqe sərgilənməlidir. Və daha sonralar neler baş verdi? Fransa parlamenti, hər iki palatası görür, qəbul edir ki, biz bunu kabul etmirik, orada arsa xalqının hüquqları pozulur. Yeri gelmiş, üzülsün, deyim? Müxtəlif təzik cəhdləri indi də müxtəlif ölkələrin təzikləri altında olan ölkələrdə bu ne deməkdir? Bu demək ki, bir tərəfli yanaşırlar məsələyə, özdə bilə-bilə bir tərəfli yanaşırlar və mən əminəm ki, 9-7-ci ilə mən sizin sahənin o qədər bilgisi olmasam da o dövrü yaşamış, mətbuatı oxuyan bir adam kimi deyə bilərəm ki, o dövrdə də dövlət strukturu çox gözəl bilirdi, amma kongres qəbul elədi. Niyə görə qəbul elədi? Gülşen Hanım doğru buyurur ki, çünkü orada ermeni lobisinin rolu var idi. Niye göre ondan sonra gelen prezident icraçı organ olarak onun gücünü saxladı, elə bu ildə ona göre ki, dövlət bilir ki, belə işlemek olmaz, bu cür işlemek olmaz. Azərbaycana karşı bu cür ədalətsiz mövqe sərgiləmək olmaz. Ona göre de bizim adımız bir daha özünü təsdiqini tapır ki, burada yalnız güc amilinə fikir vermək lazım, biz de onu elədik. Mən Rüfət müəllim, sənə prezident çıxışından bağlı, burada mən düşünürəm ki, həm də bir həmkarlarımın dediyinlə tam razılaşıram və yəni əlbəttə ki, Tərlan müəllim doğru dedi. Yəni mən də Gülşən xanım da biz praktiki eyni şeyləri, amma eyni şeyin müxtəlif şaxələrini yəni açıqlayırıq. Məsələ burasında cənab prezident rol bəli əlbəttə ki, bu qələbədə ən böyük hansı ki bir-birinə ziddiyyət təşkil edir. Burada deyə tamaşaçılar üçün. Yo, yo, orada ziddiyyət, amma sadəcə müxtəlif şaxələrini məsələn Gülşən xanım o şaxəni dedi, mən yanaşma məsələsi və ikinci bir tərəfdən cənab prezident orada çox doğru vurğuladı ki, istənilən bir halda hər bir qələbənin həmişə kökündə, təməlində əlbəttə ki, mütləq hakimiyyətlə xalqın birliyi dayanır. Baxın, cənab prezident orada qeyd elədi. Yəni, görün, bilirsiniz, cəmiyyət, İlham Əliyevə Azərbaycan cəmiyyəti artıq 4 dəfə kartblanş verib. Yəni, prezident seçməklə bu nə deməkdir? Yəni, cəmiyyət etimadı göstərirsə bu şəxsə 4 dəfə prezident qoyur. Yəni, bu o deməkdir ki, onun fəaliyyətinə kartblanş verir hər dəfə. Yəni, onun siyasətini yetərli qədər, kifayət qədər dəstəkləyir. Və burada məsələ budur ki, ikinci bir tərəfdən, yəni xalq həm də bilirsiniz ki, bizim neçə illər idi bizim ağrılı yerimiz məhz bu münaqişə idi. Ən yaralı yerimiz buna münaqişə idi. Bəlkə belə deyək də, obraz deyək, qəddimizə əymişdi, dizimizi çöşdürmüşdü. Amma xalq ki, inanır ki, öz rəhbərinə, öz sərkərdəsinə və öz prezidentinə, siyasi liderinə ki, o istənilən halda gec-tez bu məsələni həll edəcək, ona görə sadəcə ona kömək eləmək lazımdır. Cənab prezident bir sözü var. Tək halda səs çıxmaz. Prezident kimi bilir? Prezident dünyada heç bir prezident ölkədə hər şeyi tək başına eləmir. Komandası var. Hər bir vətəndaşım, hər bir addımı ona dəstəkdir. Evet. Bax, bu dəstək göstərilməlidir. Və o dəstək ona görə göstərilir ki, yenə qayıdıram 80-ci illərin sonu 90-cı illərin əvvəllərinə. Bilirsiniz, hakimiyyətin siyasəti, sözsüz ki, hakimiyyət elə bir şeydir siyasət. Orada, indi necə ki, Tərlan müəllim bilir, hərbi sirrləri hər şey demək olmaz hərbidə. Böyük siyasətdə də var ki, elə şeylər var ki, onlar, yəni ki, belə deyək də, detallarla açılıb ortaya qoymur, çünki bu düzgün deyil. Baxın, Azərbaycan prezidenti dəfələrində necə olub ki, müəyyən məqamlar açılıb, Azərbaycan prezidenti indiyənə qədər qoyundu. Amma müəyyən digər, məsələn, belə deyək də, Türkiyə ilə Rusiya arasındakı münasibətlərin o gərgin vaxtında, biz nə qədər sonra bildik, onu da Türkiyə tərəf açıb və siz demə, Azərbaycan prezidenti görün orada necə gözəl bir məharətlə, bax, həmin o dialogu yaratdı, o körpünü qurdu. Bax, buna görə deyirəm, görürsünüz, Azərbaycan prezidentiniz o açılandan sonra biz heç vaxt toxunmadı bu məsələyə. Evet. Yəni eləyib bunun böyük siyasətçi olduğunu göstərir. Müdrik siyasətçi olduğunu göstərir. Bax onu demək istəyirəm. Yəni ona görə fərq bundadır ki, 30 il əvvəlkindir ki, doğrudur, böyük siyasətin bütün detalları açılmır. Və həqiqətən də strateq heç vaxt bunu açıb deməməlidir. Əlbəttə, amma hakimiyyətin apardığı siyasət xalqa aydın olmalıdır. Xalq onun mahiyyətini dərk etməlidir. Xalq görməlidir ki, bu antixalq hərəkatı deyil, hakimiyyəti deyil, üzr istəyirəm. Xalqın rifahına və inkişafına yönəlmişsə, bax, xalq bunu dərk eləməlidir. Xalq bunu başa düşəndə onda iqtidara inanır və iqtidar da, baxın, bayaq Gülşən xanım da, görün necə mövqeyini vasitə. Yenə burada həm də güclülük və ikinci bir tərəfdən beynəlxalq siyasi konyunktura, əlverişli beynəlxalq siyasi konyunktura yaranmalıdır. Əlbəttə ki, o da öz-özünə yaranmır. Azərbaycan prezidenti neçə illərdir öz siyasi fəaliyyətinlə, yəni xarici siyasət kontekstində deyirəm, məhz bu regionla bağlı beynəlxalq əlverişli beynəlxalq siyasi konyunkturanın yaranmasını
xidmət edib, bir növ onun yaradıcılarından biridir. Bax, məsələ budur. Yəni, bir neçə amil. Öz başına yaranmayıb, onu yaranmaq lazım. Mən də onu deyirəm. Hərbi güc, əlverişli beynəlxalq siyasi konjunktura, iqtisadi siyasi güc. Bax, bunlar gəlib, hamı üçün bir müstəvidə kəssən də sən bu problemi. Logistikanın özünü götürmür. Yəni, biz gücü... Biz gücü təkcə hərbi güclə... Xeyr, bu nə danışır? Bunlar hamısı kompleks şəkildə. Kompleks şəkildə. Bəli, bəli. Yumşaq gücün özü də gücün təsir hissəsidir. Hamısı, mən hamısı nə dəzələm. Bu sözünün qüvvəti, bu tək qərb ilə ya Rusiya ilə aparılmadı. Bu həm də İranla aparıldı. Gəlin xatırlayaq da, mən o vaxt deyəndə bəzi yoldaşlar inciyirdilər ki, bəlkə də yeganə adamlardan biri oldum ki, mən onu müdafiə elədim. Araz üzərində o tikilən bəndlərin məsələsində çox böyük bir ajotaj. Hə, o müqavilə bağlananda. Biz indi müharibə qutarandan sonra gördük də bu nəyə xidmət edir. Qardaş, qoyun işimizi görək. Liderin uzaq görənliyi o konsepsiyasının şahı. Bu, müəllim vurğuladığı kimi, bu perspektivə hesablanmış, strategiya hesablanmış addımlardır. Bunun sən bir gündə nəticəsini görməyə bilərsən. Tərləməm, üzr istəyirəm. Bunu 5 ildən sonra görə bilərsən. Tərləməm, mən üzr istəyirəm. Bax, o vaxt, o CDC həmin müqavilə. Heç bəlkə də, Azərbaycan prezidenti artıq İran rəhbərliyi ilə artıq bugünün perspektivin məsələsini danışıb bəlkə. Danışılmasaydı olmaz. İndi onu durub açıb deməli idi ham ya. Perspektivdən söz düşmüşdən. Tərləməm, biz çıxışda həm də bundan sonraki mərhələdə inkişaf istiqamətlərini gördük. Həm də Ermənistana mesajlar var idi, o hissəyə də qayıdacaq söhbətimizin irəliyən dəqiqələrində. Ordu ilə bağlı bir əsas tezis oldu və ictimaiyyətə kifayət qədər geniş müzakirə olundu, sosial şəbəkələrdə müzakirə olundu, müxtəlif platformalarda. Söhbət ordumuzun say tərkibinin bundan sonraki müddətdə artılmasından gəlir. Ali Başkomandan bunu elan elədi. Nəyi nəzərdə tuturuq və bunun tərkib hissəsini biz necə başa düşməliyik və bundan sonraki mərhələdə o gücümüzün tərkib hissəsi kimi həm də nəyi görürük biz? Çox sağ olun, çox vacib sual verdiniz. Açıqı bütün ekspertləri bu düşündürür və düzün desək, doğrudan da gözlənilməz bir bəyanat oldu. Hamı düşünürdü ki, adətən sülh sonrası, qələbə sonrası, adətən silahlı qüvvələrdə bir qədər azalma baş verir, daha peşəkarlaşma baş verir və say etibarı ilə silahlı qüvvələrin azaldılması müşahidə olunur adətən. Amma bugün bizim Ali Başkomandanımız çıxışında məxsus olaraq bu bəyanat vurgulanandan sonra mən də ondan sonra kollegalarımızda belə bir qənaətə gəlmişdik ki, yəni biz götürsək əgər, Azərbaycan əgər SDR tərkibində olanda cəmsi iki dövlətlə sərhədi var idi, bunlar İran idi, bir də Türkiyə idi az bir miqdar. Daha sonra isə bildiyiniz kimi Azərbaycan artıq neçə dənə qonşusu yarandı və bütün bu qonşularla bizim sərhəd xidmətimiz öz funksiyasını yerinə yetirməliyidir. Və öz funksiyasını yerinə yetirməkdən də ötəri təbii ki, SDR dönəmində olan say tərkibi bizə düz gəlməzdi, heç cürə uyğun gəlməzdi. Və mən düşünürəm ki, birinci növbədə Ermənistanla bizim aramızda təxminən 1000 kilometrə yaxın olan bir ərazidə bizim sərhəd qoşunları, indi hələ sərhəd qoşunları yarada-yarada o zastavaları gedirlər, hal-hazırda bizim ordu birləşmələridir və təbii ki, müvafiq sənəldəşmələrdən sonra onlar öz yerlərini verəcəklər sərhəd xidmətinə. Sərhəd xidmətdə təbii ki, birdən-birə, mən deyərdim, üzərinə haradasa iki qat artıq bir məsuliyyət düşür, iki qat yük düşdüyünə görə burada bu məsələ təbii ki, zahir etibarın artırılmasına səbəb olur. Digər bir tərəfdən, 20% torpağımız işğaldan azad olunub və qoşun birləşmələrimiz qabağa gedib və o yerlərdəki artıq bizim əhali üçün, gəlməsi üçün şərait yaradılır, minalar təmizlənir, yollar çəkilir və təbii ki, bu yerlərdə də bizim qoşun birləşmələrimiz olmalıdır. Digər bir tərəfdən mənim düşüncəmə görə, bəyək, hürmətli kollegalar, Tahil müəllim, Cəhən xanım vurguladılar, bizim beynəlxalq, deməli, çox iri həcimli, transmilli korporasiyaların iştirak elədiyi bizim proyektlərimiz var. Və bu proyektlərin özünə keçənlə təhlükə törəndi və açıq şəkildə Ermənistan bəyan elədi ki, mən istəsəm oranı da alaram, oranı da kəsərəm, qərb özü yığışdır. Təsəvvür edirsinizmi? Təbii ki, Ermənistan təkfiri deyildi, bunun arxasında durur. Və onun da cavabını çox gözəl aldı və Azərbaycan təbii ki, öz ərazisində olan bu proyektlərə cavabdehliyi daşıyır, onların təhlükəsində cavabdehliyi daşıyır. Ona görə də mənim düşüncəmə görə ki, bu məsələlərdən biri də onunla əlaqəlidir ki, biz o proyektlərin tam şəkildə bu vaxta qədər necə mövcud olubsa, bundan sonra mövcud olub fəaliyyət göstərməsi üçün məsuliyyət daşıdığımıza görə bizim silahlı qüvvələrimizi biz artırmalıyıb, daha da qüvvətləndirməliyik və Prezidentin qeyd elədiyi kimi hələ bizi müasir silahlanmış bir ordu sayırlarsa, bundan sonra da yenidən onları daha müasir silahlarla təchiz eləməliyik.
Mənim yəni yanaşmam, düşüncəm belədir. Təşəkkür edirik fikrinizə görə və əlbəttə ki, regionu Azərbaycan tərəfini necə görür? Növbət dəfə bu barədə fikirlər səsləndirildi. Münaqişədən sonraki demək olar ki, bütün o periodda biz dəfələrlə bu məsələni eşitmişik. Davamlı sülh üçün, birgə əməkdaşlıq üçün açıq platformadır və Azərbaycan öz təklifini eləyir, sülh həllini həmişə kimi uzadır. Yox, müəllim, onu belə bir söz var da, tarixi bir söz var, həmişə qüvvədə ki, əgər sülh istəyirsənsə, müharibə hazırlaşmalısan. Əgər bir ölkənin davamiyyətini, onun təhlükəsini qorması, silahları qüvvəri yoxdursa, təbii ki, onun sülhü daima təhlükə altında ola bilər. Ona görə də məsələ belədir ki, biz olduğumuzu bir vətən deməliyik. Yeri gəlmişkən, Ermənistana açıq mesajlar da var idi və onların tərkib hissəsinə redaktorımız qeyd edir ki, artıq çıxışdan bir fraqment hazırdır. Ermənistan üçün bundan sonraki mərhələdə yeganə yol nədən ibarətdir? Həmin o fraqmenti bir daha izləyək, daha sonra söhbətimizi davam etdirəcək. Bugün Ermənistan müstəqil dövlət sayıla bilməz. Bu, harası müstəqildir? Əgər xarici dairələrdən tam asılıdır, xarici hərbi yardımdan tam asılıdır, xaricdən gələn siyasi sifarişlərdən tam asılıdır. Nəyə görə müstəqil ölkə qura bilmədilər? 30 il bunların vaxtı var idi, işğala görə. Bu işğal onları bugünə saldı. Bu düşmənçilik, Azərbaycan xalqına nifrət onları bugünə saldı. Və ədalət özünü göstərdi. Bəzən hər birimiz müxtəlif situasiyalarda fikirləşirik ki, ədalət yoxdur, niyə ədalət bərqərar olunmur? Sadəcə olaraq dözümlü olmaq lazımdır. Düzgün vaxtı gözləmək lazımdır. Və məqsədə çatmaq üçün hər gün çalışmaq lazımdır. Hər gün biz bu günü yaxınlaşdırırdıq. Hər gün Qarabağ məsələsi mənim prezident kimi gündəliyimdə birinci məsələ idi. Hər gün və hər gün fikirləşirdim ki, bu qələbəni əldə etmək üçün, torpaqlarımızı azad etmək üçün əlavə nə etmək lazımdır? Əlavə nə etmək lazımdır? Və biz bunu nümayiş etdirdik. Bəli, daha bir iqtibası izləyəcəyik. Yeri gəlmişkən, mesajların tərkibində Ermənistanın regional prosesləri haqqında bəhs etdiyimiz layihələrə qoşulma şansı tanınır, amma əvvəlcə təbii ki, bunun üçün xahiş ediləcək, dövlət başçısı bunu qeyd elədi. Eyni zamanda düşmənçiliyin məfkürəsinə son qoyulmalıdır. Ümumiyyətlə, qonşulara qarşı ərazi iddialarından çəkinmək məsələsi burada var. Dağlıq Qarabağ ifadəsinin artıq işlənilməsinə son qoyulması söhbət gedirdi, az ki, Gülşah xanım onun tarixi, siyasi aspektlərinə artıq toxundu. Eyni zamanda sülh müqaviləsinə hazırlıq və delimitasiya prosesinin işçi qrupu haqqında da çıxışlar var idi və yeganə yolu isə Ali Başkomandan məhz belə vurğuladı. İzləyək. Ermənistanın inkişafı üçün də yeganə yol var. Öz qonşuları ilə normal münasibətlər qurmaq, ərazi iddialardan əl çəkmək, Dağlı Qarabağ sözünü ümumiyyətlə işlətməmək, çünki Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur, Dağlı Qarabağ münaqişəsi anlayışı yoxdur və mən bunu dəfələrlə demişəm və bir də demək istəyirəm ki, Dağlı Qarabağ münaqişəsi həll olunub. Ermənistan da bunu belə qəbul etməlidir. Və bizimlə sərhədlərin müəyyən edilməsi istiqamətində iş aparmalıdır. Delimitasiya üzrə işçi qrup yaradılmalıdır. Sülh müqaviləsinə hazırlıq işləri getməlidir. Biz bunu bəyan edirik. Biz qalib ölkəyik. Ermənistanı məhv etmişik. Öyə də siz yaxşı bilirsiniz hansı çətin şərait əsasında. 30 il onlar istehkamlar qurmuşlar. 6 müdafiə xətti qurmuşlar. O bölgənin təbii reliefi onlar üçün əlverişli idi. Biz qəhrəman övladlarımızın canı qanı bahasına, qəhrəmanlığı bahasına bu torpaqları azad etmişik. Ölümə gedirdi bizim gənclərimiz, əskərlərimiz, zabitlərimiz. Öldü var, döndü yoxdu, hər kəs bunu deyirdi. Və belə çətin şəraitdə biz qələbə qazanmışıq. Ona görə Ermənistan tam dərk eləməlidir ki, biz istənilən hərbi vəzifəni icra edə bilərik və heç kim bizi dayandıra bilməz. Onlar bilməlidir ki,
Demir yumruk yerindedir. Növbədən kənar parlament seçkilərindən çıxmış Ermənistan bu mesajları hansı formada qəbul edir? Necədir proqnozlarınız? Ona görə ki, biz seçkidən əvvəl də verilişlərdə görüşürdük, müxtəlif müzakirələrdə iştirak edirdik və proqnozlar fərqli idi. Amma proqnozların o ümumi nəticəsi ondan ibarət idi ki, bu siyasi böhran hələ uzun müddət gedəcək. Hansı ki, biz hazırda Ermənistanda şahidik və qarşılıqlı ittihamlar hələ də var. Bir tərəf digər tərəfin o administrativ resurslarından istifadəsi məsələsinə toxunur. Mərkəzi seçki, Ermənistan Mərkəzi Seçki Komissiyasına müraciətlərdən gedir seçkinin nəticələrinin tanınmaması ilə bağlı. Konstitusiya məhkəməsinə müraciətlə bağlı blokdan biz çıxışı eşidirik. Bundan sonraki mərhələdə necə görünür vəziyyət? Yəni o belə deyil, Lord dildə desə, o ağıllanıb-ağıllanmama mərhələsinin perspektivlərini necə qiymətləndirirsiniz? Gülşah xanım, sizə eşidək. Təşəkkür edirəm. Əlbəttə, doğrudan da çox maraqlı bir vəziyyət yaranıb Ermənistanda. İndi hal-hazırda artıq onlar heç cür deyə bilməzlər ki, artıq əhali özü seçib yenə Paşinyan iqtidarını və yenə Paşinyan iqtidarı artıq öz hökumətini birbaşa formalaşdıra bilər. Çünki artıq 71 səs mandatla artıq onlar ən böyük, elə bil ki, partiyadılar artıq parlamentdə. Ona görə də belə baxanda əlbəttə ki, bir tərəfdən maraqlı bir vəziyyətdir orada. Əlbəttə, müxtəlif elə bir ki, düşüncələr var. Bir düşüncə odur ki, məhz Koçaryan və Sarkisyan və Vanitsyan blokunun çoxluq əldə etməməsi nəticəsində əhalinin böyük hissəsinin məhz Paşinyan iqtidarını yenidən dəstəkləməsi onu göstərir ki, adi erməni vətəndaşı üçün əlbəttə sakitlik, firavanlıq, iqtisadi baxımdan müvafiq inkişaf onlar üçün daha vacibdir və nəinki Qarabağla bağlı yenidən revanşist fikirləri irəli sürən məhz Koçaryan və Sarkisyan elə bir ki, tərəfdarları. Ancaq indi biz fikirləşsək ki, Paşinyan nə dərəcədə bugün real vəziyyətdə hansısa, necə deyim, irəliyə addımlar atanda heç nədən elə bir ki, onu heç nə dayandırmayacaq. Bu sual da vacibdir. Yəni, elə ola bilər ki, məsələn, sən tam əminsən ki, əhali səni tamamilə dəstəkləyəcək. Ancaq o biri tərəfdən burada da ikili baxışlar var. Yəni, əhalinin ancaq 49,4% seçkilərdə iştirak edib. Deməli, 50%-dən çoxu iştirak etməyib. Düzdür, bir tərəfdən düşünürlər ki, orada onsuz da əhali o qədər də deyildi. Bəlkə həm də heç əhali orada hal-hazırda da yox idi. Burada belə bir düşüncə də var. Yəni, bu düşüncələri biz əgər ümumiyyətlə götürsək, yenə də bir ümumi məxrəcə gələ bilərik ki, yenə də əgər bu 49,4%-in belə çıxır ki, yarısı. Yarısı Paşinyanın tərəfindədir. Və indi biz gələcəyə baxırıqsa, əlbəttə, çox gözəl olardı ki, birinci ssenari. Paşinyan və onun tərəfdarları normal bir hökumət formalaşdıraraq Azərbaycanla ortaq məxrəcə gələydilər və doğrudan da cənab prezident demişkən, bir sıra istiqamətlərdə, sülh müqaviləsi ətrafında işə başlaya bilərdilər, delimitasiya ilə bağlı sərhədlərlə işçi qrup yaradıb işləyə bilərdilər. Üçüncü vacib istiqamət ki, hal-hazırda dayanmışdı, məhz 11 yanvar 2020-ci ildə deməli, üç tərəfli bəyanat əsasında işçi qrupu ki, formalaşmışdı ki, məhz onlar kommunikasiya və iqtisadi məsələlərlə bağlı həmin o istiqamətləri həyata keçirtməliydilər. O işçi qrupu öz fəaliyyətini davam etdirə bilərdi. Yəni, burada doğrudan da bir sıra müvafiq istiqamətlər var, müsbət mənada ki, İki ölkə öz gələcək münasibətlərini normallaşdırmaq istiqamətində hansısa addımları atmaq üçün irəli getməyə bunların müvafiq imkanları var. Bu birinci istiqamət. İkinci istiqamət təsəvvür edək ki, bu mümkün deyil. Yəni, Ermənistandakı ümumi vəziyyət ölkədə və Koçaryan və Sarkisyan yenidən əhalini Paşinyana qarşı qaldıra bilər, müvafiq hansısa orada problemlər yarada bilər, küçə mitingləri və s. və bu sonda Paşinyanın hansısa addımlar atmasına mani ola bilər. Bu ikinci ssenari. Və üçüncü ssenari, orta bir ssenari ola bilər ki, nə müsbət, nə mənfi, ancaq orta. Bu o deməkdir ki, biz hələ ilin sonuna kimi bu ölkədə bu vəziyyət ki, biz görürük,
bu vəziyyət belə tez bir zamanda yekunlaşmaya da bilər. Əhali tam mənada hələ də bir sıra vacib məsələlərlə bağlı hökumətdən cavab gözləyir. Məsələn, evet. Burada onların fikrincə ən vacib onların problemi, əgər biz baxırıqsa onlar tərəfdən. Evet. Onlar üçün, bax, Azərbaycanda hal-hazırda onların fikrincə olan, deməli, əsirlərdilər ki, onlar o əsirləri necə mümkün tez bir zamanda qaytarılmasını tələb eləyirlər hökumətdən. Və bu mənada onların baxışları o əsrlərə, Azərbaycandakı baxışlardan tamamilə fərqlənir. Evet. Onlar hesab edirlər ki, biz onları o saat buraxmalıyıq. Siz özünüz gözəl bilirsiniz ki, bu yaxında... Həm o qüvvələr də manipulasiya edir bu. Bəli, bəli. Ona görə də bu bir element kimi həmişə ondan istifadə etmiyorlar. Çünki o yerli əhali üçün olduqca ağrılı və çətin bir problemdir. Ona görə onu məhz ondan istifadə edərək Paşinyan hökumətinə qarşı müvafiq addımlar ata bilər müxalifat. Bu bir tərəfdən. İkinci tərəfdən mən yenə də hesab eləyirəm ki, orada bir sıra başqa məsələlər də var. Məsələn, onlar daim deyirlər ki, sərhədlərlə bağlı məsələlər ki, o onların ərazisidir və s. s. Məsələ yenə də qalxa bilər, o yenə də problemlərlə ölkə daxilində rastlaşa bilərlər. Eyni zamanda Zəngəzurla bağlı həmin o yadınızdadırsa 44 kilometrlik həmin o deməli hissənin açılması ki, Azərbaycan və Naxçıvanı birləşdirən dəmir yolunun və avtomobil yolunun açılması ilə bağlı məsələ ağrılı məsələdir bu ölkədə, yenə də o qaldırıla bilər. Yəni elə məsələlər hələ var gündəmdə ki, erməni cəmiyyətini normal şəkildə inkişaf etməsi üçün məhz müxalif qüvvələr tərəfindən Paşinyana qarşı istifadə edilə bilər. Ona görə də bu mənada ola bilsin ki, müvafiq addımlar atılmalıdır. Azərbaycanın da burada diplomasiyasının böyük rolu var hökumət olaraq. Eyni zamanda mənə elə gəlir, beynəlxalq təşkilatlar da burada öz sözünü nəhayət deməlidirlər. Çünki bu mənadakı həm güclər, bir tərəfdən regional və qlobal güclər, həm eyni zamanda ATT Minsk qrupu ki, daim deyir ki, biz nəsə bir şey etmək istəyirik, onların da bir rolu ola bilər ki, Ermənistanın məsələn bu mənada ən azı başa salmaq baxımından onlara kömək etmək üçün nəsə bir addım ata bilərlər. Yəni, bu orta ssenaridir. Yəni, nə müsbət, nə mənfi, orta bir şey və o mənada o da ola bilər. Təşəkkür, 3 mümkün ssenari eşitdi. Mən 3 mümkün ssenari ilə bağlı, mən demək ki, Hüseyn xanım dediyinə hamısına tam razıyam, amma yenə icazə verin, mən də öz bir fikrimi bildirim, hansı kontekstdə. Məsələ burasındadır ki, Ermənistanda, o Hüseyn xanım çox doğru buyurdu, qüvvələr var Paşinyana təzyiq göstərir, amma onların, gəlin belə danışaq, Hüseyn xanım, hamımız bilirik ki, onların heç biri erməni xalqının iradəsi ilə hərəkət eləmir. Ermənistana Azərbaycanın dəmir yumruğu, bir də onun xarici havadarları, nə desələr o da olacaq, onu da eləyəcək, nə Paşinyan, nə Köçəryan, Köçəryan da gəlsə, burada biz demişik dəfələrlər, danışmaq asaddır, real politik deyilən bir şey var. Mən ona görə düşünürəm ki, Ermənistanda bu məsələdə, bax, mən beynəlxalq siyasi konjunkturam, indi keçirəm regional siyasi konjunkturam. Mən düşünürəm ki, bax, bu məsələdə, cənab prezident bayaq orada dedi ki, Ermənistan üzr istəməlidir və bütün həmsərhəd dövlətlərdə ərazi iddiasından əl çəkməlidir. Ermənistan, baxın, o 3+3 formatında bütün 5 dövlətin hamısı... Xahiş etməlidir. Bəli? Prosesə qoşulması üçün xahiş etməlidir. Hə, xahiş etməlidir, amma yox, mən nəyə deyirəm? Həmin o formatda iştirak edən 5, Ermənistanlə bir iştirak edəcək 5 dövlətin hamısına ərazi iddiası var. Ödə görür, götürmürlər bunu. Azərbaycan, Türkiyə, İran, Rusiya, Gürcüstan. Mən niyə görə regional siyasi konjunkturadan danışıram? Və bunu da Azərbaycan yaradıb. Yaxşı. Bütün bu dövlətlərə, elə ilk növbədə Rusiyanın özünü deyirəm. İndi Rusiyanın özündə ermənindən çox erməni olanlar var. O Zatulinlər, Əlaçları olan deyərlər ki, gəlin götürək elə Krasnodar vilayətidir, Stavropol deyər. Bunları götürək verək Ermənistana. Təsəllüm, siz görmüşsünüz onların çıxışlarını. Yaxşı, bu ermənilərin neçə əsrlərdir? Burada bir alə kimi sayılır ermənilərin bütün əzabını, zülmünü, necə deyərlər, o iqtisadi ağırlığını onların yerinə oturmaq Azərbaycan çəkməli tək başına. Çünki mən niyə görə bu sözü deyirəm? Baxın, Rüfət müəllim, bax, bugünkü regional siyasi konjunktura da buna imkan verdi ki, yəni bu Azərbaycan bütün hamını, yəni bu dövlətləri maraqlı etdi ki, bu məsələyə son qoyulmalıdır. Mən 90-cı illərin əvvəllərini gəlir xatırlayaq. Təllam müəllim, hamı da yaxşı bilir. İran, Gürcüstan, siz bilirsiniz o vaxtı 90-91-90 Gürcüstandan nələr gəlirdi Dağlıq Qarabağ separatçılarına? Pul, silah, İrandan. Yaşı başa düşmədik. Rusiyanın özündən. Bu zülmü Azərbaycan çəkməlidir hamınızın əvəzinə. Yaxşı, indi Azərbaycan hamınızın əvəzinə bu ilanın başını əzib. Bəs sabahları, siz əgər regional siyasi konjunkturada yenə başqa oyunlara başlasanız, necə ki 1938-ci də yenə deyirəm də o Münhen razılaşması. Yaxşı, belə çıxır ki,
Məqam düşəndə bu dövlətlər hələ səkili yaxa əksinə, elə bilin ki, o təcavüzkarı kimlikləndirməklə məndən ötlü qardaşıma dəyidir. Mən niyə görə regional siyasi konjunkturaya fikir verir, nəzər diqqət çəkirəm? Çünki dəfələrlə həqiqətən böyük siyasətdə bu olub, dəfələrlə bu münaqişə hələ davam edəndə, yəni bu, o, belə deyək də, o odlu fazlası olmayanda. Məsələn, davam edəndə, burada məsələn çox oyunçular, çox, dəfələrlə məsələn burada bəyan olub elə Türkiyənin özündə ki, yəni bu, belə münaqişələri region dövlətləri həll etsə daha düzgün olar. Və yazıca gəl, Azərbaycan prezidenti müharibədən bir müddət sonra çıxışlarının birində bir yaxşı maraqlı bir fikir söylədi. Dedi, o böyük güclərin başları nə qədər qarışıq olsa, o qədər gəlir, görürsün ki, yox, bilirsiniz niyə? Çox-çox üzr istəyirəm, xalqımızın bir yaxşı sözü var, deyir, mamaça çox olanda uşaq tərs gəlir. Yox, mən tam səmimi deyirəm, çünki bilirsiniz niyə gəlir? Regionda marağı olan dövlətlər, güc mərkəzləri öz haqq hesablarını burada çürüdəndə. Axı, bunun birinci zülmü, birinci əzabı, bunun birinci zərbəsi, bütün bəlalar yerli xalqlara dəyir, axı, buradakı dövlətlərdə. Bax, ona görə mən deyirəm ki, regional siyasi konjunkturanın məhz bax, bugünkü kimi qalmasında bütün digər dövlətlər Azərbaycandan çox maraqlı olmalıdır. Çünki niyə? Ermənistanın bunların hamısının ərazi iddiası var. Bəs yaxşı, elə Azərbaycan həmişə bu zülmü çək, bu əziyyəti çəkməlidir. Bəs siz nə işlə məşğulsunuz? Ona görə Azərbaycan prezidenti o məsələni dedi, bütün dövlətlərə, bütün həmsərhəd dövlətlərə ərazi iddiasını əl çəkməlidir, üzr istəməlidir. İndi görək, onlar özlərində o siyasi iradəni tapıb, o tələbi Ermənistan qarşısında qoyacaqlar mı? Bax, məsələ bu. Onda belə aydın olur ki, mən ilk növbədə təşəkkür edirəm hər birinizə, maraqlı fikirlərinizə görə, müzakirədə aktiv iştirakınıza görə və söhbətimizin əvvəlini biz güc amili ilə başladıq və hər üçünüzün elə çıxışından hasıl olan nəticə ondan ibarətdir ki, bundan sonraki tarixi mərhələdə həmin o naqisliklərin baş verməməsi üçün, ədalətsizliklərin baş verməməsi üçün güclü olmaqdan başqa bir yolumuz yoxdur və hansı ki, bunu da mütləq şəkildə olacaq bütün sahələrə təbii ki. Təşəkkür edirəm hər birinizə. Təəssüf ki, bizə ayrılan efir vaxtı artıq yekunlaşdı. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.